Bugün Azərbaycanda 20 yanvar faciəsinin 29-cu il dönümü qeyd olunur. Minlərlə insan şəhidlərimizin məzarını ziyarət edərək qərənfil dəstələri düzür, onların xatirəsini ehtiramla yad edir. Böyük izdiham içində Bakı sakinləri ilə yanaşı paytaxtımızın qonaqlarına və bölgədən gələn insanlara da rast gəlmək olar. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə əvvəlcədən fövqəladə vəziyyət elan edilmədən Sovet ordusu Azərbaycana qarşı hərbi əməliyyatlara başladı. Faciə zamanı 147 insan öldürüldü, 744 adam ağır xəsarət aldı, 841 nəfər isə qanunsuz olaraq həbs edildi. Sovet ordusunun əməliyyatları nəticəsində 200 mənzil, ev, şəxsi və dövlət əmlakı dağıdıldı. Bugün saat 12:00-da 20 yanvar şəhidlərinin xatirəsinin anımı ilə əlaqədar ölkə ərazisində nəqliyyat vasitələri və piyadaların hərəkəti bir dəqiqəlik dayandırılıb. Nəqliyyat vasitələri Bakı buxtasındakı gəmilər, metro və yerüstü qatarlar siqnal verib. Bu qanlı hadisədən illər keçsə də xalqımız o gecəni daim xatırlayır, bu faciəni törədənlərə öz dərin nifrətini bildirir. Xalqımızın qan yaddaşında əbədi yaşayacaq 20 yanvar faciəsi Respublikamızda hər il ümumxalq hüzün günü kimi qeyd edilir. Allah rəhmət eləsin. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva yanvarın 20-sində Ümumxalq Hüzün Günündə Şəhidlər Xiyabanında 20 yanvar şəhidlərinin xatirəsini yad ediblər. Dövlət başçısı Əbədi Məşəl abidəsinin önünə əkril qoyub. Müdafiə Nazirliyinin əlahiddə nümunəvi hərbi orkestrinin ifasında Azərbaycan Respublikasının dövlət himni səslənib. Dövlət və hökumət rəsmiləri, respublikamızdakı dini icmaların başçıları, xarici ölkələrin Azərbaycandakı səfirləri, beynəlxalq təşkilatların nümayəndələri də şəhidlərin əziz xatirəsini yad ediblər. Şəhidlər Xiyabanının ziyarət olunması mərasimində Baş nazir Novruz Məmmədov, Milli Məclisin sədri Oqtay Əsədov və Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev də iştirak ediblər. Qaradənizdə Türkiyənin Samsun şəhəri yaxınlığında qəzaya uğrayan Panama bayrağı altında üzən Volgo Balt 214 gəmisi ilə bağlı Türk Silahlı Güvənlik Hərəkət Mərkəzi tərəfindən Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə məlumat daxil olub. Vanuatu bayrağı altında üzən Nurs yüklü yük gəmisi Rusiya Federasiyasının Tuapse limanından 98 mil qərbdə Volgo Balt 214 gəmisinə aid içərisində bir cəsəd olmaqla xilas edici qayıq aşkar edib. Hava şəraiti əlverişli olmadığından cəsədi qayıqdan götürmək və qayığı sudan qaldırmaq mümkün olmuyor. Qayığı Nurs yük gəmisi yedəyə götürərək Rusiyanın Novorossiysk limanına istiqamət alıb. Limana çatan quru yük gəmisindən götürülən cəsədin şəxsiyyətinin müəyyən edilməsi prosesi başa çatıb. Cəsədin Azərbaycan vətəndaşı, gəmi kapitanı İsmailov Turbat Kamiloğluna məxsus olduğu məlum olub. Milli Şuranın mitinginə siyasi məhbusların şəkilləri buraxılmadı. Yanvarın 19-unda Demokratik Qüvvələrin Milli Şurası miting keçirib. Mitingin keçirilmə məqsədi bloger Mehman Hüseynov və beynəlxalq təşkilatların siyasi məhbus kimi tanıdığı digər insanlara azadlıq tələbidir. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Ermənistan baş naziri Nikol Paşinyana məktub göndərib. Trump məktubunda Paşinyanı baş nazir təyin edilməsi münasibəti ilə təbrik edib. Amerika Birləşmiş Ştatları prezidenti məktubda Dağlıq Qarabağ haqqında da yazaraq münaqişənin sülh yolu ilə nizamlanma cəhdlərinin problemin həllinə töhfə verəcəyini qeyd edib. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Nümayəndələr Palatasının spikeri Nancy Pelosi-ni cümə axşamı Əfqanistan və Brüsselə nəzərdə tutulan səfərini təxirə salmağa məcbur edib. Bu, Amerika Birləşmiş Ştatları tarixində hökumətin ən uzun müddət bağlı qalması üzərində gedən sərt siyasi mübarizədəki son addım olub. Nümayəndələr Palatasının spikerini ünvanladığı məktubda Trump, Pelosi və Konqres üzvlərinə Brüsseldə NATO müttəfiqləri və Əfqanistanda Amerika Birləşmiş Ştatları qüvvələri ilə görüşmək üçün hərbi təyyarədən istifadə etmələrinə icazə verməyib və yazıb. Əminəm, siz də razı olarsınız ki, 800 min gözəl Amerikalı işçinin maaş almadığı bir zaman bu tədbirin təxirə salınması tamamilə məqsədə uyğundur. Pelosi-nin sözçüsü deyib ki, bu səfər zamanı ona milli təhlükəsizlik və kəşfiyyat barədə mühüm məlumatlar veriləcək və Pelosi qoşunlara təşəkkür etmək imkanı əldə edəcəkdir.
Prezidentin məktubunda Pelosi'nin çərşənbə günü Trump'ı yanvarın 29-una təyin olunan illik hesabat məruzəsini hökumətin fəaliyyəti tam bərpa olunana dək təxirə salmaq çağırışı barədə heç nə yazmayıb. Prezidentin bunu etməsi tamamilə uyğunsuzdur deyə Nümayəndələr Palatasının Kəşfiyyat Komitəsinin sədri Adam Schiff müxbirlərə bildirib. Ağ evlə Nümayəndələr Palatasının spikeri arasında qarşıdurma yaxın gələcəkdə federal hökumətin qismən bağlanmasına son qoyulmayacağına işarə edir. Hökumətin bağlanmasına demokratlar Respublikaçılar arasında Amerika Birləşmiş Ştatları Meksika sərhəddində divarın maliyyələşdirilməsi ilə bağlı qarşıdurma səbəb olub.